Zaqatala rayonunda ana ölümü baş verib. Rayonun Uzunqazmalar kənd sakini 24 yaşlı Karatova Sevgiyə Eyyub qızı sentyabr ayının 5-i səhər saatlarında Zaqatala rayon mərkəzi xəstəxanasına doğum üçün müraciət edib. O günorta saatlarında Qeysəriyyə yolu ilə oğlan uşağı dünya gətirib. Əməliyyatdan sonra axşam saatlarında ailəsinə ananın ölməsi ilə bağlı məlumat verilib. Körpənin vəziyyəti isə normaldır. Axşam saatlarında vəziyyəti ağırlaşan ananın həyatını xilas etmək mümkün olmayıb. Səhiyyə Nazirliyinin məhkəmə tibbi ekspertiza və patoloji anatomiya Birliyinin rayon şöbəsinin rəyindən sonra ölümün dəqiq səbəbi bilinəcək. Qeyd edək ki, Sevgiyə Karatovanın yaş yarımlıq oğlu da var. Faktla bağlı Zaqatala rayon prokurorluğu araşdırma aparır. Öz ayağı ilə gəlib, öz ayağı əməliyyatı getirdiler. Har analizlərdə aparıb, iğnələrdə, har şey doğrulub, normalində gəlib burada. Har panorama da çağırtıblar, har şey çağırtıblar. Yəni, bura gələndən sonra saat 10-da öldürdü. Uşaqlıq üzərində çapıq, çapığın nazikləşməsi diagnozu ilə daxil olub. Xəstə əməliyyata götürülüb. Əməliyyat fəsadsız keçib. Əməliyyatdan sonra saat 20:50-də birdən-birə vəziyyəti pisləşmiş. Aparılan reanimasyon tədbirlərinə baxmayaraq xəstədə bioloji ölüm qeyd olunmuşdur. İlkin diaqnoz olaraq biz ona tromboemboliya diaqnozu qoymuşuq. İndi açılışdan patoloji müayinədən sonra diaqnozun təsdiqlənməsini gözləyirik.